Nazirliyinin müvafiq əmrinə əsasən hər il ölkəmizdə keçirilən təmiz hava aylığı ilə bağlı Binəqədi Dövlət Yol Polisi də hər gün eyni qaydada sürücülərlə bağlı profilaktik söhbətlər aparır. Dəm qazının artıq olduğu nəqliyyat vasitələrinin sürücülərinə gün ərzində 20-25 sürücüyə inzibati protokollar tərtib olunur. Dəm qazı müəyyən miqdarda az olması, olub-olmaması müəyyən olunduqda daima xəbərdarlıq olunur. Sürücülərə xəbərdarlığımız, tövsiyələrimiz budur ki, zəhərli qazların nəqliyyat vasitələrindən ixrac olunması həm onların özləri üçün, həm övladları üçün, ümumi cəmiyyətimiz üçün ziyanlıdır. Tövsiyələrimiz budur ki, nəqliyyat vasitələrini daimi nəzarətdə saxlasınlar, saz vəziyyətdə saxlasınlar, sağlamlıqlarına və digər cəmiyyətdə olan insanların sağlamlığına ziyan vurmasınlar. Maşında hər şey normadadır. Təşəkkür edirik belə maşın sürdüyünüzə görə. Həmçə sükanı belə saxlayın. Maşın sürdüyünüzə görə.